Aylardır davam edən Ukrayna-Rusiya müharibəsində bir müddətdir yaşanan nisbi sakitlik yerini gərginliyə verib. Bu həftədən etibarən Rusiya hərbçiləri yenidən aqressiv hücumlara başlayıb. Bunun fonunda isə Avropa İttifaqı rəsmi Moskvaya qarşı 6-cı sanksiyalar paketini start verib. Sənədə görə ilin sonuna qədər Rusiya neftinin alış həcmi daha da aşağı indiriləcək. Lakin müharibənin gedişində növbəti maraqlı bir məqam yaranıb. Belə ki, ötən gün Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Amerika Birləşmiş Ştatlarını BMT Təhlükəsizlik Şurasına şikayət edəcəkləri ilə bağlı açıqlama verib. Bunu da Birləşmiş Ştatların Ukraynaya təhlükəli silahlar satması və hərbi bioloji fəaliyyəti ilə əlaqələndiriblər. Bu günlərdə Birləşmiş Ştatlara müraciət edən Rusiya xüsusilə də uzaq mənzil raketlərinin verilməməsindən bağlı tələbdə bulundu və bu tələblər yerinə yetirilmədikdə Ukraynada xüsusilə də qərb tərəfindən təchizat işlərini həyata keçirən qərargahlar darmadağın edildi və təxminən Birləşmiş Ştatlardan belə bir düşüncə mövqe formalaşdı ki, Rusiya ilə müəyyən dərəcədə hesablaşmaq lazımdır ki, əks halda Ukraynada dair nöqtələrinin sıradan çıxması daha sürətli şəkildə baş verə bilər. Bu mənada Biden'in məhz uzaq mənzilli raketləri verməməklə bağlı Ukraynaya açıq mətnlə müraciəti, xüsusilə də Rusiya tərəfindən, o cümlədən də deməli, Təhlükəsizlik Şurası tərəfindən yüksək şəkildə qiymətləndirilir. Məhz bu məsələ nöqteyi nəzərindən yanaşdıqda tərəflər bir-birini daha ağır rantılı silahlardan çəkindirmək məqsədi ilə o vaxtaşırı bu şəkildə açıqlamaları ortaya qoymaqdadır. Ekspertlər hesab edirlər ki, dünyada özünə qarşı nifrət qazanmış Rusiyanın BMT-yə belə bir məsələ ilə bağlı müraciəti absurddur. Çünki qurumun 5 daimi üzvündən yalnız Çin Rusiyaya qarşı sərt addımlar atmayıb. Yəni bu müraciət əlbəttə ki, qəbul olunmayacaq. Bu cür qurumlarda müəyyən sayda ölkələrin daha çox söz sahibi olması, həyata əhəmiyyət daşıyan qərarların sadəcə bir neçə ölkənin dilinin ucundakı sözə bağlı olması artıq müzakirə mövzusudur. Türkiyəli lider Rəcəb Tayyip Erdoğanın da bildirdiyi kimi, dünya sadəcə 5-də kifayətlənməməlidir. BMT Təhlükəsizlik Şurası, məsələn, yanvarın 31-də bu il Ukrayna ətrafında vəziyyətlə bağlı iclas keçirməyi planlaşdırırdı. BMT Təhlükəsizlik Şurasının bir daimi üzvü İngiltərə, başqa bir daimi üzvü olan Rusiyanın addımlarını beynəlxalq nizama təhdid kimi müzakirə etməyi təklif etmişdi. Beynəlxalq nizama təhdid olan daimi üzv Rusiya isə mövzunun müzakirəsi üçün sadəcə səs verməyə veto qoyuldu və müzakirə olmadı. BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvünün pəncərəsindən baxmaq doğru deyil. Mövcud dünya nizamında, beynəlxalq münasibətlərdə sülh, rifah və təhlükəsizliyin zəmanəti rolunu oynamaq missiyasını öz üzərinə götürən BMT-nin Təhlükəsizlik Şurası sadəcə qurum olaraq planetin maddi mənəvi resurslarının bu daimi 5 üzv arasında bölünməsinə alət oldu. Hər bir halda Amerika Birləşmiş Ştatları və digər qərb ölkələrini nədəsə ittiham edən Rusiya ilk öncə Ukraynada səbəb olduğu humanitar faciəyə görə ədalət qarşısında cavab verməlidir.